A bərabərdir 5 mənfi 6 vektoru verilmişdir. Gəlin bu vektoru əyani şəkildə göstərək. Belə ki, vektorun başlanğıcı bura olacaq. Və 5 vahid irəliləyirik. 5 vahid x ox istiqamətində irəliləyirik. Müsbət olduğu üçün 5 vahid sağa tərəfə irəliləyirik. Sonra isə y ox istiqamətində 6 vahid aşağı irəliləyirik. Bu uzunluq 6-dır. Əgər müsbət 6 olsaydı, onda 6 vahid yuxarı irəliləyərdik. Bu uzunluq isə 5-dir. 5 vahid sağa və 6 vahid aşağı irəliləyərək biz vektorun başlanğıcından sonuna gəldik. Bu vektorun sonudur. Adətən bunu ox şəklində göstərirlər. Gəlin çəkək. Bu bizim A vektorumuz olacaq. Bu vektor haqqında başqa nə demək olar? Bu vektorun qiymətini necə tapaq? Belə ki, bu vektorun qiyməti bu oxun uzunluğuna bərabərdir. Əyani şəkildə düşünsək, bu düzbucaqlı üçbucaqdır. Biz bu düzbucaqlı üçbucağın hipotenuzunu tapmalıyıq. İki tərəfin uzunluğunu artıq bilirik. A vektorunun qiyməti Pifaqor teoreminə əsasən bərabər olacaq kök altında 5-in kvadratı, üstəgəl 6-nın kvadratına. Bu isə bərabərdir kök altında 25, üstəgəl 36, yəni 61-ə. Beləliklə, bu oxun uzunluğu kök altında 61-ə bərabərdir. Kök altında 61 isə 8-dən biraz kiçikdir. Yəni, cavab doğrudur. Maraqlı idi. İndi isə gəlin davam edək. Fərz edək ki, biz A vektoru ilə eyni istiqamətdə olan vahid vektor tapmaq istəyirik. Bu vahid vektordur, yəni uzunluğu 1-dir. Lakin A vektoru ilə istiqaməti eynidir. Bunu daha əvvəldə görmüşük. Bu vektoru U adlandıraq və vahid vektor olduğunu göstərmək üçün yuxarısına kiçik bir xətt çəkək. Belə ki, biz A vektorunu onun qiymətinə bölürük, yəni qiyməti qədər kiçildirik. Yaxud da belə düşünə bilərik. Gəlin görək, bu nəyə bərabər olacaq? Bu hissəni bu şəkildə yaza bilərik. 1 böl A vektorunun qiyməti vur A vektorunun qiyməti. Burada sadəcə olaraq A vektorunun ölçüsünü dəyişirik. Verilmiş bu hissə 1 böl kök altında 61-ə bərabər olacaq. Biz artıq bunun kök altında 61-ə bərabər olduğunu tapmışdıq. Sonra isə bu ifadəni A vektoruna vururuq. Yəni 5 mənfi 6 A-ya. 5 mənfi 6. Beləliklə burada biz verilmiş 1 böl kök altında 61-i bu komponentlərin hər birinə vururuq. Bu halda U bərabərdir 5 böl kök altında 61 alırıq. Verilmiş komponentlərin istiqamətini x və ya y oxu istiqamətində 1 böl kök altında 61 qədər dəyişirik. Mənfi 6 böl kök altında 61. Maraqlı idi. Gəlin görək, U vektorunu nəyə vurduqda A vektorunu alarıq. Başqa sözlə desək, onun nə ilə skalər hasili bizə A vektorunu verəcək? Cavab əslində buradadır. Gördüyünüz kimi U vektoru bərabərdir A vektoru böl bu skalər. Hər iki tərəfi skalərə vursaq, A-nın qiymətini, yəni ədəd alırıq. Bu sadəcə tərəfin uzunluğudur və vur vahid U vektoru. A vektoruna bərabər olacaq. Biz əsas vektorumuzu bu şəkildə ifadə etdik. Burada A vektoru bərabərdir A-nın qiyməti, yəni kök altında 61, vur vahid U vektoru. Bu isə doğrudur. Çünki vahid vektorun uzunluğu bütün bu uzunluğun kök altında 61 hissəsinə bərabərdir. Bu isə elə kök altında 61 vur bu deməkdir. Gəlin bu komponentləri burada yenidən yazaq. Aydındır ki, skalər hasil zamanı bunu verilmiş komponentlərə vururuq və 5 və mənfi 6 alırıq. Bu videoda biz bu işarələrin nə demək olduğu haqqında danışdıq. Belə ki, bu şəkildə bir vektor gördükdə biraz çaşdırıcı ola bilər. Lakin bu sadəcə olaraq vektorun qiyməti, vektorun uzunluğu deməkdir. Bu videoda biz göstərdik ki, verilmiş vektorun qiyməti ilə vahid vektorun qiyməti eynidir.